2020-ci il 27 sentyabr tarixindən etibarən ərazi bütövlüyümüzün müdafiəsi ilə əlaqədar şəhid olmuş şəxslərin ailələrinin üzvlərinin müraciətləri Yaşat Fondu komandası tərəfindən toplanılıb sayta yerləşdirilir. Hazırda həmin müraciətlərin təmin edilməsi istiqamətində işlər davam etdirilir. Ona görə hal-hazırda bu kateqoriyadan olan şəxslərin sayta müraciət etmələrinə zərurət yoxdur. Vətən müharibəsi zamanı şəhid olan şəxslərin siyahısı bizdə var. Onlarla məsələyə birbaşa olaraq fond tərəfindən baxılacaq. Report xəbər verir ki, bunu prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyinin sədri Ülvi Mehdiyev bu gün keçirilən mətbuat konfransında deyib. O, 1-ci Qarabağ müharibəsi iştirakçılarına da müraciət edib. Mart ayından etibarən fonda müraciət eləsinlər. Düşünürəm ki, bizim müraciətimizi müsbət qarşılayacaqlar. Eyni zamanda 2021-ci ilin mart ayından etibarən 2020-ci il 27 sentyabr tarixindən əvvəlki dövrdə ölkəmizin ərazi bütövlüyünün müdafiəsi uğrunda şəhid olmuş şəxslərin ailə üzvlərinin və əlilliyi müəyyən edilmiş hərbi qulluqçuların da fondun rəsmi saytında qeydiyyatdan keçərək müraciətlərini yerləşdirmələri üçün imkan yaradılacaq.